Milli vatanperverlik, milli gurur hissi bizim devletçiliğimizin yaşaması için en büyük amillerden biridir. Bizim en ağır problemimiz işgal olunmuş torpaqların azad olunmasıdır ve konfliktin ləğv olunmasıdır, Azerbaycan'ın arazi bütünlüğünün bərpa olunmasıdır. Ve eminim ki, işgal olunmuş torpaqlar azad olunacak ve yerinden yurdundan dərgin düşmüş soydaşlarımız öz torpaqlarına qayıdacak. Önderin müqəddəs arzusunu illər sonra onun layiqli siyasi varisi, Qarabağın xilaskarı, Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev gerçəyə çevirdi. Onun rəhbərliyi ilə Azərbaycan Silahlı Qüvvələrinin 2020-ci il sentyabrın 27-sində başlanan 44 günlük zəfər yürüşü erməni faşizminin darmadağın edilməsi ilə başa çatdı. Əzəli torpaqlarımızın 30 illik işğalına son qoyuldu. Tarixi ədalət və dövlətimizin ərazi bütövlüyü bərpa olundu. Azərbaycanın bu möhtəşəm qələbəsi, şəhidlərimizin və qazilərimizin dillərə dastan olan qəhrəmanlığı və şücaəti sayəsində əldə olundu. Qanlı döyüş meydanlarında düşmənə həddini bildirən oğullarımız bugün eyni əzmi və hünəri dinç həyatda da nümayiş etdirir. Vətənə, xalqa və dövlətə sədaqətlə xidmət edirlər. Şəhid ailələrinin üzvləri və qazilər bir çox dövlət orqanlarında səmərəli fəaliyyət göstərirlər. Bu dövlət orqanlarının sırasında Azərbaycan Respublikasının Milli Məclisi də vardır. Müharibədə qazanılan zəfər də, bugün dinc quruculuq yolunda əldə edilən uğurlar da Azərbaycan milli ruhunun bütün çətinliklərin öhdəsindən gəlməyə qadir olduğunu göstərir. Bugün biz bir daha bütün dünyaya sübut edirik ki, biz böyük xalqıq, biz məğrur xalqıq, biz yenilməz xalqıq. Uşaq bizimdir.
Karabağ bizimdir. Karabağ Azerbaycan'dır. Karabağ!